Son vaxtlar həyatın evdə olmağının nə qədər önəmli olduğunu, nə qədər gözəl olduğunu, əlbəttə ki, bunu gözəl etməyə biz çalışmalıyıq. Çünki sağlamlığımız bizim üçün önəmlidir. Bu birinci şərtdir. Və demək olar ki, hər gün şəhərimizdə, Gəncə şəhərində xüsusi adlı, sanlı, ziyalı, sizin hörmət etdiyiniz, bizim hörmət etdiyimiz şəxslərin dilindən həyat evdə də çağırışını demələrini ekranlara gətiririk ki, bəlkə bir təsiri ola müəyyən məsuliyyətsiz şəxslərə. Həyat evdədir devizi ilə xalqa çağırış edənlər sırasında bu dəfə əməkdar həkim, təcrübəli stomatoloq Məlahət İskəndərova da var. Gəncə səhiyyəsinin tanınmışlarından olan xanım insanlara evdə qalmağın niyə vacib olduğunu, insanların bəzi həqiqətləri bilməli olduğunu açıqlayıb. O, vətəndaşları koronavirus epidemiyasına yoluxmamaq üçün bu təşəbbüsə qoşulmaqlarını xahiş edib, bizim dəyərli həkimimizin xahişini, tövsiyələrini məmnuniyyətlə izləyəcək, elə isə gətirək video materialı ekranlara. Azərbaycan səhiyyəsində öz dəstək xətti olan və pasiyentlərinin rəğbətini qazanan Respublikanın əməkdar həkimi Məlahət İskəndərova da xüsusi karantin rejiminə əməl edən və əhalini qadağalara riayət etməyə çağıranlar sırasındadır. Məlahət həkim koronavirusa yoluxmamaq və sağlam qalmaq üçün sosial izolyasiyanın əhəmiyyətindən danışır, pasiyentlərinə tövsiyələr verir. Stomatoloq kimi Sabir küçəsində uzun müddət 46 ildən artıq işləmişəm. Ancaq ona baxmayaraq bu koronavirusdan qabaq da mən həmişə ağız boşluğunun xəstəliklərini hamıya, pasientlərimə müraciət eləmişəm ki, ağız təmiz olmalıdır, hər şey ağızdan keçir, bütün viruslar, bütün mikroblar, hamısı, bakteriyalar ağızdan keçir. Ağız təmiz olmalıdır ki, orqanizmə sağlam olsun, təmiz olsun. Həyatın evdə daha maraqlı olduğunu deyən ali dərəcəli həkim təbliğatdan da geri qalmır. O, yaxın ətrafına, dostlarına, bütün çevrəsini evdə qalmağın vacibliyi, evdən çıxmağın təhlükəli olmağı ilə bağlı maarifləndirici məlumatları da çatdırır. Bunun hər şeydən əvvəl vətəndaşlıq borcu olduğunu deyir. Bu saat ön cəbhədə işləyən həkimlərə baş əyirəm. Onlar ön cəbhədədirlər, hər dəqiqə xəstəliklə üzbəüzdülər. Xahiş edirəm, hamı onları qorumaq üçün özlərini qorusunlar. Mənim yaşım keçməsədi, könüllü surətdə bu saat gedib, mən tibb işçisi kimi, stomatoloq kimi ön cəbhədə mən də işləyərdim, kömək eləyərdim. Ancaq gücüm çatır ki, mən telefon vasitəsilə hamıya müraciət edeyim, evdə qalın, sağlam olun, ətrafınızı qoruyun, əzizlərinizi qoruyun. Dövlət başçısının bütün çağırışına ürəkdən qoşuluram, hamıdan da bunu xahiş edirəm. 45 ildən artıq Azərbaycan səhiyyəsinə xidmət edən Məlahət İskəndərova hazırda təqaüddədir. Keçmiş xatirələrini danışan həkim tibb sahəsində dəfələrlə fərqləndiyini, nailiyyətlərini də bizimlə bölüşüb. O, Gəncə şəhərində fəaliyyət göstərən stomatoloji poliklinikada göndəriş əsasında pasientlərinin müraciəti ilə məşğul olmağı özünə fərəh bildiyini deyib. Fəaliyyətimə görə bir neçə dəfə mən təltif olmuşam. Təltif olduğum müddətdə birinci dəfə birinci dərəcəli diplom almışam. 13 dəfə ali dərəcə diplom. Hər dəfə gedib imtihan verib, ali dərəcələr bir neçə ildən bir təltif olmuşam. Ali dərəcələr almışam, amma bir neçə dəfə də fəxri fərmanlar, fəxri diplomlar almışam. Gəncənin Səsi qəzetində, Elm Həyat jurnalında, bir neçə dəfə bütün qəzetlərdə mənim orada işıqlandırıbdılar, mənim fəaliyyətimə qiymət veribdilər. 1970-ci ilin əvvəllərindən etibarən fəaliyyətə başlayan Məlahət İskəndərovanın arxivində 14 ali dərəcə, 2 fərqlənmə medalı, onlarla təltif diplomları var. Yeni Azərbaycan Partiyasının əksər qurultaylarının iştirakçısı olan əməkdar həkim Respublika Həmkarlar İttifaqları Konfederasiyasında ilk üzvlərindəndir. Vali Hanaroğlu, Elgün Soğlu, Gəncə.